Hər kəs indi bacara bilməzsiniz də 30 gün hamısını tutmağı. Amma xüsusi günlərin deyirəm sizə, bu günləri tərk eləməyin. Xüsusi günlərin deyirəm sizə. Həftənin birinci günü və dördüncü günü çox tapşırıblar Şaban ayında oruç tutmağı. 1 və 4. Birdən 2 gün çox olsa, deyir heç olmasa dördüncü günü tutun. Bir də Şaban ayının 15-ini heç tərk eləməyin. Şaban ayının 15-ini orucu tutun. Bunları sizə xüsusi tövsiyə edirəm bir kiçiyiniz olaraq. Şaban ayının hər cümə axşamı Allah mələklərə əmr edir göyləri bəzəyin. Mənəvi göylərdən söhbət gedir. Mələklər ərşi bəzədikdən sonra üzlərini tuturlar ilahi dərgaha, deyirlər Allahım ya Rəbbəl aləmin. Bu gün oruç tutanları bağışla. Bu oruç tutanlar ki var onları bağışla. Allah o mələklərin duasını qəbul eləyir və orada Şaban ayında kim ki oruç tutub qəbul eləyir və onların günahlarını bağışlayır. Şaban ayında bu gündəndir ya. Adi günlərdə bir dənə yaxşı əməl eləsən bir verərlərsə, Şaban ayında hədisdir ki, kim bir dənə yaxşı əməl eləsə 70 pay verirlər.